Tam dəyərli izləyicilər, əziz dostlar, Binə qəsəbəsi Gürcüstanlar məhəlləsi adlanan ərazidə asfalt yolundan 150 metrliyində bir dənə 595 kvadrat, faltı başda 6 sota yaxın həyatı olan ev satışa çıxdı. Sanitarla sanuzeli çöldədir. Böyükdür, gördüyünüz kimi genişdir. Evin böyrü başı, ev 10-15 ilin evidir. Hal-hazırda yəni yüngül bəzi remontlara ehtiyacı var. Bu evin burada şirin su ehtiyacı, şirin su çənidir. Burada yerləşir evimizin arxa hissəsidir. Yəni bəzi işləri qar görməyə. Görürsüz, evin arxasıdır. Orada da lülü var, hin. Toyuq hini nəzərdə tutulub. 6 sot həyətlə bu qiymətə ev həqiqətən çox şok qiymətdir. Daxil olduq evə. Ev 4 otaqdır. Bir otaq demolaşır, remont deyil, obrusu otaqlar tam remont kimidir. Yəni remont olub, yaşayış azaldığına görə bəzi problemlər yaranıb, aboylar zatlar yüngül atıb. Birinci bağ qonaq otağı, bütün tərəflərdə cüt daşdı. Burada yerləşir evimizin, gördüyünüz kimi, bir yataq otağı. Burada yerləşir evimizin ikinci bir yataq otağı. Burada remontsuz otağımız yerləşir. Bu hal-hazırda, yəni bu... Qara divar üstədir. Burada da yerləşir evimizin mətbəx hissəsi. Ev tam əşyalı satılır divanlardan başqa. Ev 30.000-dən 23.500 manata yendirildi təcili olaraq. Reallıq olsa çox yox, cüzi bir endirim var ha.